Bir çox peşəkar həkimlər dövlət tibb müəssisələrində deyil, özəl tibb müəssisələrində işləməyə üstünlük verirlər. Bunu yeni klinikanın direktoru Barat Yusufov Səhiyyə Menecmenti Zirvəsi təşkil olunan tədbirdə deyib. Onun sözlərinə görə biz həmin həkimləri dövlət xəstəxanalarında saxlamağa çalışırıq. Qeyd edək ki, Səhiyyə Menecmenti Zirvəsi təşkil olunan tədbirdə səhiyyədə dövlət və özəl sektor tərəfdaşlığı, səhiyyədə innovasiyalar və rəqəmsallaşdırma, səhiyyədə strateji idarə etmə panelləri üzrə 3 moderator, 15-ədək spiker və 3 məruzəçinin bir araya gətirərək ən yaxşı təcrübələrin mübadiləsinə xidmət edir. Niyə peşəkar həkimlər dövlətdə qalmır? Əslində, bu gün üçün elədir. Mən düşünürəm ki, bir müddət sonra biz dövlət sektorunda qurmaq istədiklərimiz ideyaları həyata keçirə bilsək ki, buna keçirərik, iddialıyıq və o zaman bu problemimiz olmayacaq. Niyə sualınıza isə, təbii ki, bugün özəl sektorda peşəkar doktorların qazancı çox daha rahatdır. İkincisi, ən önəmli nüans, doktorların huzuru yerindədir. Yəni, bəlli bir saatda, bu saatda çıxa bilərsən, bu saatda gələ bilərsən. Yəni, bir problemi olanda onun üçün çox bürokratik bir şeylərdən keçməlidir. Özəldə bunlar olmadığı üçün çox məmnundur, çox rahatdır və maddi məvacibi də çox üstün olduğu üçün biz onu bugün dövlətdə tuta bilmirik. Səhiyyə menecment zirvəsində iştirak edənlər və səhiyyə menecment zirvəsində iştirak etdikdən sonra buyurur ki, təqdimatları dinləyən insanlarda tədbir sonrası da səhiyyənin idarə edilməsində incə məqam onun biznes proseslərinin idarə edilməsi, bayaq qeyd etdiyim kimi sadəcə həkim və tibbi xidmətdən ibarət deyil. Bunun maliyyə məsələsi var, vergi məsələsi var, reklam siyasəti var, həkimlərin marketinqi var və yaxud da ki, bu idarə etmədə keyfiyyət məsələsi var. Sadəcə bina və binanın içərisindəki xidmətdən ibarət deyil. Burada standartlar var. Səhiyyədə strateji idarə etmədir. Hansı ki, hazırda ölkəmizdə səhiyyə ilə bağlı ciddi islahatlar gedir. İkinci mövzumuz bizim innovasiya və rəqəmsallaşmadır. Çoxlu sahələrdə, eləcə də səhiyyədə rəqəmsallaşma hər zaman aktualdır. Və bu il cənab prezidentin kağızsız hökumət fərmanı da var və biz ona da uyğun olaraq öz işlərimizi artıq kağızdan elektron versiyaya daşıyırıq. Üçüncü isə dövlət özəl sektor tərəfdaşlığı və bundan bağlı da 2022-ci dekabrında artıq qanun layihəsi imzalanıbdır və özəl dövlət tərəfdaşlığı səhiyyədə də bir çox nümunələrini yaxın gələcəkdə görəcək. Tədbirdə son zamanlar ürək xəstəliyi olanların sayının artdığı da qeyd olunub. Lakin bugün ölkəmizdə dünya standartlarına uyğun olaraq əməliyyatların aparıldığı da vurğulanıb. Yaş ilerliyor. Yaşam süreleri uzadı. Geçmişte daha erken yaşlarda, Türkiye'de de öyle yaşam süresi kısaydı. 60'lı yaşlarında insanlar hayatını, şimdi 80'li yaşlara çıkınca tabii bu hastalıklar daha sık görülmeye başlandı. Teşhis olanakları arttı. Sonuçta bu hastaların da beklentileri ve ameliyat olma ihtiyaçları arttı. Bir sıralamaya koymak doğru olmaz ama şöyle diyorum, yani bugün Amerika'da, Türkiye'de ne yapılıyorsa Azerbaycan'da da aynı standartta arkadaşlarımız, meslektaşlarımız bu işi başarıyla yapıyorlar. Ülkemizden hem devlet hastanelerinin hem de özel hastanelerin rehberleri, menajerler bu tedbirde iştirak edildiler. Aynı zamanda bu tedbirde devlet, özel, səhiyyə sektorunun tərəfdaşlığının müzakirələri aparıldı ve bu müzakirələrin gelecekte ülkemizin səhiyyəsinə çok büyük değer katacağına ben inanırım. Səhiyyə menecmenti zirvəsi, Səhiyyə Nazirliyi, Təbib, İctimai Səhiyyə və İslahatlar Mərkəzi, Sağlam Ailə Tibb Mərkəzi və Facemark şirkətinin ortaq təşkilatçılığı, Visa şirkətinin baş sponsorluğu ilə baş tutub. Tədbir qaçqınların və məcburi köçkünlərin işləri üzrə Dövlət Komitəsinin təşkilatı dəstəyi, Medsol MMC, Bel və Partners şirkətlərinin sponsorluğu, Başkent Restoranlar Şəbəkəsinin, Dayaq Patronaj xidmətinin dəstəyi ilə keçirilir. Tədbir fərq yaradır konsept mesajı ilə bir gün davam edib. Qeyd edək ki, tədbir Ulu Öndər Heydər Əliyevin 150-liyinə həsr olunub. Şahnur Qasımova, Zaur Əliyev, SV Xəbər.